ikinci oğlumdu. İstedi ki öz adını özü koysun. Aha. Ve dedi oğluma tamın adını koyarsan. Hansı adı? Rüfet adını istedi. Atasının adını koymağını istedi. Yanvarın biri dünyaya geldi. Özünün arzularıydı, öz vəziyyət. Özünün 6-cı dəfə dediği sözləriydi. Dedi özünüzü toxtat saxlayın, uşaqlara baxın. Və sizə başqa heç bir şey deyə bilmədi. Mən yoldaşımdan fəxr edirəm, qurur hissi keçirirəm. Vətən sağ olsun.